Bugün qonağımız var studiyada. Imagination qrupunun yaradıcılarından biri və əsas solisti John bizimlə bərabərdir. Və söhbətimizə yardımcı olan Pakizə xanım Qasımovadır, tərcüməçi. Imagination'ın adı John Lennon'un məşhur Imagine mahnısından götürülüb və 40 il bundan əvvəl John Lennon o qədər məşhur idi ki və Imagine mahnısı o qədər məşhur idi ki qrupu he departed and his record got to number, Imagine there's no heaven, it's easy if you try. It got to number one in England, and he had just died, unfortunately. So it was a tribute. It was a tribute. Imagine mahnısı John Imagine Lennon. mahnısı çox məşhur oldu İngiltərədə, birinci yeri tutdu. Nəinki İngiltərədə, ümumiyyətlə bütün dünyada məşhur idi. I think it was famous in worldwide, not just in England. Yes, it was because it was out before, but when he passed away, so I thought if we could only have the same sort of success as John Lennon and the Beatles, then wow. So we decided to call our name Və John Lennon 80-ci ildə qətlə yetirmişdi fanatı. Ondan sonra yəni cəmi 1 ildən 2 ildən sonra qrupu belə adlandırmaq yəqin ki populyarlığı Johnson hansı? was just killed by his fan, and after the 1 or 2 years, just called this name. It's just good. No, it was the same time. Eyni vaxtda oldu, öldürüldükdən Same sonra time. olmadı. John Simpson öldürüldükdən sonra məhz qrup adı 1981. Imagination adıldı. 1981-ci ildə. Bəli. Və bu Imagination'ın vizit kartı həm də John'un falsetidir. Bayaq da flashback mahnısı gedəndə o ifa edirdi. Bilirəm ki, elektron musiqinin yeri yarandığı vaxtda qrup üzvləri xüsusi effektlərlə çalışırdılar ki, öz mahnılarına rəng qatsınlar və bildiyimə görə falsetlə ifa etmək çox çətindir. Xüsusilə canlı konsertlərdə John necə ifa edirdi falsetlə? You know that you are playing falset. I know it's very hard to play. And how do you play falset in your live concerts? For me, I've been doing it for 40 years. I'm now celebrating 40 years with Imagination featuring John. And it's about the audience. So for me, it's the audience that gives me the energy, they give me the vibes, and every audience is uniquely different. So, I adapt to the places I go, and, I'm looking forward to performing tomorrow for this show. Demək istəyirəm ki, biz artıq 40 ildir fəaliyyət göstəririk. Yəni biz qeyd eləmək istəyirəm ki, biz bu 40 ildə qeyd eləyəcəyik. Elə sabah da Heydər Əliyev mərkəzində bizim konsertimiz olacaq. Sarayında, Heydər Əliyev sarayında. Sualınızın cavabı odur ki, biz artıq getdiyimiz auditoriyalar var və hər auditoriyada fərqlidir. Auditoriya bizə enerji verir, güc verir və mən də çalışıram ki, getdiyim auditoriyalarda, üst tutduğum auditoriyalarda adaptasiya olum. Ümumiyyətlə gecə, işıqlar, disko əhval-ruhiyyəsi yaranır məndə şəxsən Imagination mahnılarını eşidəndə. Bu əhval yükləyir sanki Imagination öz dinləyicilərinə. Sizin mahnılarınız mənə belə gəlir ki, yay fəsli üçündür. Daha çox istirahət, yay fəsli ya da siz də belə düşünürsünüz. Razısınız mənimlə? I think your songs are considered for summertime. When I listen to your songs, I feel that it's summer. There is summer energy. What do you think about it? Well, I'd agree. But I think you can listen to them anytime. I think if they make you feel in the winter like it's summer, then that's great, Düşünürəm ki, əslində siz istənilən fəsildə bu birincisi razıyam. Bizim mahnılara qulaq asanda bəli yay enerjisi gəlir. Amma düşünürəm ki, istənilən fəsildə bu mahnıları dinləmək olar. Qışda da siz yəni yay əhval-ruhiyyəsində olmaq üçün bu mahnıları dinləyə bilərsiniz. And Body Talk, for example, Body Talk is a very sexy song. So that can be any time of the year. Məsələn, Body Talk mahnısı çox seksi mahnıdır. Ona görə istənilən vaxt, yəni isinmək üçün belə deyək, o mahnını oxuya bilərsiniz, dinləyə bilərsiniz. Ümumiyyətlə Imagination. After a few minutes we will listen to this music as well. Yeah. Ümumiyyətlə Imagination'ın səhnə obrazı, səhnə geyimləri bir qədər fərqli idi. Bu obrazları kim düşünmüşdü o vaxt? Yəni həmin o kliplərdə səhra obrazı, geyimlər. Your scene outfits are very fabulous. Who decided to make such outfits for you? Well, it was some of my direction to start with. I designed some of the outfits. I had a few designers. We improvised. It was the 80s. In the 1980s, you had punk, you had new wave, you had Brit funk, and these were all originated in London. They were all London, UK. So we had our own style, everybody was coming to London because we had our own look. And in the soul, funk, jazz movement, we were creating. It was a very innovative, creative time, not just for fashion, but for technology, visual,
You know, everyone, the guys had more makeup than the girls. You know, the eyes and stuff, and the girls had the shoulder pads and the hair was up. I'm Amma sure böyle you vaxt- did. I'm sure you had your hair right up there. Yeah. Amma belə vaxt idi ki, Queen qrupu var idi məsələn. And it was a time that there was Queen. Mən tərcümə edeyim bundan əvvəlki Bəli, dediklərində auditoriya üçün. Əslində bizim geyimlərimizin dizaynları bəziləri mənim özümə məxsusdur. Mən özüm fikirləşirdim bəzi geyimləri, səhnə geyimlərimiz və mənim bir neçə dizaynerlərim də vardı ki, biz bunlar üçün bu geyimlər üzərində işləyirdik və əslində 1980-ci illər belə çox maraqlı bir dövr idi hər bir cəhətdən. Yəni texnologiya cəhətdən, geyim cəhətdən, hər bir tərəfdən. Bəli, musiqi janrlarının adını çəkdi, New Wave-in adını çəkdi məsələn. Caz, istənilən musiqi sahəsində inkişaf var idi. Və təsəvvür edin, Londonda artıq yeniliklər var idi. Məsələn, oğlanlar daha çox make-up geyinirdi belə deyək, qızlardan. Qızların saç düzümləri belə fərqli idi. Çox maraqlı dövrlərdi və yaradıcılığa bunlar belə deyək təkan verirdi həmin And dövrlər. it's all back now. All the fashion is coming back. You Və know, all the hal-hazırda look. görsək Yeah. köhnə bu fashion deyə, köhnə moda artıq geri qayıdır bugünkü günümüzdə. Bəli, hətta Even this look, that's an 80s look. Məsələn, mənim geyindim bu köynə. 80-lər tərzi. 80-ci illərə, 80-ci illər fashion-udur belə deyək. Oh my god, I like it more like that. və hətta 2000-ci illərdə doğulanlar belə, Z generation belə, onlar yəni 80-ci illəri, 90-cı illəri sevirlər. Halbuki o dövrü görməyiblər. Yəni qəribə bir tendensiya. The generation likes more 80s 90s. The 90s More was than that, the 90s was more 20s. hip hop and more baggy trousers, and it wasn't so stylish. The 80s we had more style, there was Dallas and Dynasty and that sort of scenario. It was about the look, you got dressed up to go out. It was that sort of thing. And it was extravagant as well as sophisticated. Bilirsiniz nəyə görədir mən düşünürəm. Çünki 80-90-cı illərdə burada hip-hop var idi. Bəli, daha çox 90-cı illərdə hip-hop 90-cı illərdə idi. hip-hop var idi. 80-ci illərdə moda var idi. Yəni insanlar bayıra çıxarkən daha çox geyinib çıxmağı daha çox sevirdilər. Yəni 80-ci illərdə insanlar daha çox öz pop idollarına, yəni televiziyada gördüyü, səhnədə gördüyü insanlara, artistlərə oxşamağa çalışırlar. Çünki həmin dövrdə Depeche Mode məsələn dəbi gətirmişdi rock musiqisinə. Yəni də məsələn Queen var idi, Freddie Mercury'nin olduğu bir dövrdə və Londonda, UK-də, Birləşmiş Krallıqda, yəni onların hamısı ümumiyyətlə London progressiv musiqinin, rock musiqinin, funk tərzinin mərkəzi sayılır. Belə bir yəni şəhərdə yəqin ki başqa cür mümkün də deyil. Can artıq mənə. You already understand the topic right certain now. bits of it. She talked about Queen and Freddie Mercury. Yeah. I met Freddie Mercury. I knew him because he was a good friend of a friend. Nə danışırsınız? So Sade I knew as well. She's very very talented, and I loved her. This is no ordinary love. No, I love that Sade track. Mahnını mən çox sevirəm. Sade'nin ifası. Adları da mən Yeah. tanıyıram, yəni çox Beautiful məşhur song. özləri, çox gözəl mahnıdır. Və Bakıda sabah konserti olacaq You Imagination'ın. will have a concert tomorrow in Baku. Yes. And we've been touring, and we're touring all into 2024, celebrating the 40th anniversary of Imagination featuring Lee John, and we're looking forward for everybody to come to the show tomorrow. So bring your sisters, bring your brothers, bring your cousins, bring everyone, come and let's celebrate together a beautiful This moment. 40 years, Exactly. Biz deməli 2023-2024 turuna çıxmışıq ki, bizim bu qrupun yaranmasının 40 illiyi idi. Bunu biz qeyd edəcəyik 2023-2024-cü il turlarında. Ona görə də hamınızı çağırıram. Sabah birlikdə gəlin. Bacılarınızı, qardaşlarınızı, əmilərinizi, dayılarınızı kim varsa götürün, gəlin bu 40 illiyi birlikdə qeyd Hətta edək. əmi uşaqlarını və dayı uşaqlarını da çağırdı. You can invite your cousins. Yes, exactly. Your cat, Pişiklərinizi, itlərinizi, kim var hamısını götürün gətirin. Birazdan Bakı haqqında təəssüratlarını soruşacağım mən Lee I will ask John'dan. your thoughts about Baku a few moments later. Birazdan olacaq. Bu indi bizdə kiçik bir fasilə var əziz dinləyicilərimiz və xatırlatmaq istəyirəm ki, Nigarla Günorta Şousunda bu gün Imagination qrupunun yaradıcısı və əsas solisti Lee John bizimlə bərabərdir. Bir saatlıq müsahibə, əla söhbət gözləyir sizi. Artıq mənim özümə də maraqlıdır və bu işdə bizə tərcüməçimiz Pakizə xanım kömək edir. Ona da təşəkkürümü bildirirəm. Hələlik isə xatırlatmaq istəyirəm ki, siz Nigarla Günorta Şousunu Kapital Bankın baş sponsorluğu ilə dinləyirsiniz. Artıq sahibkarlar da bir bank taksit kartını
əldə edərək alış-veriş məbləğlərini aylara bölüb faizsiz və komissiyasız şərtlərlə ödəyə bilərlər. Bir bank kartı nağdsız ödənişlərə görə 1,5%-dən başlayan cashback şəxsi vəsaitə 6%-də illik gəlir və bir sıra digər üstünlüklər verir. Sahibkarlar üçün təklif olunan bir bank kartının filiala yaxınlaşıb kapitalbank.az saytından ya da 196 məlumat mərkəzinə müraciət etməklə sifariş verə bilərsiniz. Kartın sifarişi tamamilə pulsuzdur və aylıq xidmət haqqı da yoxdur. Nigarla Günorta Şousunu siz Oba Marketlər şəbəkəsinin sponsorluğu ilə eşidirsiniz. Çox çeşid, çox qənaət deməkdir. Mayın 25-də daxil olmaqla Obada halal dat ekstra sosisin kilosu 6,99 qəpikdir. Çirkizova İmperiya Vkusa bişmiş kalbasasının kilosu 6,25 qəpik. 5 kiloluq Zirvenski Motivi spread yağı da 22 manat 45 qəpik. Siz də yolunuzu Obadan salın, yüzlərlə məhsulda yüksək endirimlərlə büdcənizə qənaət edin. Və Pakisə xanım, dediniz ki, mənim səsim sizə çox tanış gəlir. Bu təsadüfi deyil, çünki təsadüfi deyil, xeyr. Mən bura gələndə Avto FM ümumiyyətlə eşitmişdim, adından çox məşhur radiodur. Çünki yollarda taksilərdən falan çox istifadə edirəm, maşınlardan. Həmişə eşidirəm, qulaq asıram radioya, davamlı şəkildə. Bir tərəfdən çünki radio aparıcıların çox gözəl səsi və diksiyası olur. Mənə xoş olur radio aparıcılarını dinləmək, ona görə həmişə dinləyirəm radionu. Və Avto FM də mən çox eşitmişəm bu arada. Yəni kifayət qədər məşhur bir radiodur Azərbaycanda və sizin səsiniz bura birinci gələndə zalda oturmuşdum. Dedim bu xanımın səsi mənə tanış gəlir hardansa. Sonra yadıma düşdü ki, mən çox eşitmişəm. Bəs deyəndə bu xanımın səsini, yəni çox eşitmişəm sizin səsinizi. Hətta çox gözəl səsiniz var. Çox sağ olun, təşəkkür edirəm. Minnətdaram sizə, amma yəni bu gün mənim məşğulluğumdan danışmırıq da. Lee bizim qonağımızdır. So we are talking, not talking about Nigar, we are talking about you, Aparıcı and Imagination. Bəli, daha məşhur qonağımız var. Thank you. We have more popular guest today. Və söz verdiyim kimi Bakı haqqında emosiyalarını, Bakı haqqında düşüncələrini eşitmək istəyirəm mən, Lee. We want to learn your thoughts about Baku. Oh my goodness. Well, I came here, oh my goodness, maybe 15, 20 years ago. 15 years ago, I'd say. 15? Yeah, and I've been here twice, and it's changed so much. It's like it's very modern. It's like I travel the world, and you always know when a city or a town is changing when you see McDonald's, Domino's, Starbucks. And your city has all of them, and it has all the designer clothes, everything. So it's changed a bit. You still have some very lovely architectural structures, but it's become extremely modern, very modern. Yeah. Bu mənim əslində Bakıya ilk səfərim deyil. Birinci dəfə 15 il əvvəl olmuşam. Əslində 2 dəfə olmuşam Bakıda daha əvvəl. Birinci dəfə 15 il əvvəl olmuşam, çox dəyişib, yəni Bakı həddindən artıq. Şəhərin arxitekturası çox gözəldir. Burada modernlik var. Amma deyərdim ki, yəni ümumilikdə arxitektura çox gözəldir, amma daha çox modern şəhərdir. Bunu demək istəyirəm. Daha çox modern şəhərdir. Bəs yəni Bakını ən çox xaricdən bura gələn qonaqlar Qərb və Şərqin vəhdəti kimi, yəni qədimliyin və yeniliyin vəhdəti kimi. Məsələn, İçəri şəhərdə olub, Have you ever been to İçəri şəhər? Old City. Old City. I think I have many years ago. I remember we performed in a place where it was very enclosed. And it was beautiful, and the countryside, and it was very, very authentic. I like these sort of places. But having said that, the theater that we're playing in tomorrow to do the show, it has a really Aztec sort of, Aztec Indians a feel to it. I'm seeing the architectural structure in the city, and this building that we're doing the show. It's very interesting. It's amazing. It's like. Bəli, bu qədim şərq memarlığı da əslində 12-13-cü əsrlərdə, Actually, this architecture dates back to 2013 dates. Centuries. Yeah, I mean, it seems very like the Aztec Indians from Mexico. It looks like it's similar to the Egyptians, but it looks very like the Aztecs. Çox maraqlı, Azteklərlə müqayisə eləyir bizi. Yəni İçəri şəhərdə deyəsən mən bir neçə il əvvəl olmuşam, səhv eləmirəmsə. Çünki bizim yadımıza gəlir ki, orada balaca bir bağlı bir ərazidə biz çıxış eləyirdik. Səhv eləmirəmsə olmuşam İçəri şəhərdə. Amma arxitektura baxımından bizim sabah çıxış eləyəcəyimiz məkanda onun arxitekturası çox belə qəribə idi. Çox gözəl arxitekturası var həmin mərkəzin. Orada Azteklərin mən deyə bilərəm ki, Azteklər daha çox Hindistanda, səhvlərimsə Hindistan, Meksika, Misir elemентləri. Qədim hindularla müqayisə elədi. Meksikada yaşayan hindu tayfaları Azteklərlə. Hindular yox, hindular. Bəli. Onların arxitekturasına daha çox bənzəyir. Hardasa Misir elementlərini də biz burada gördük. Çox maraqlı bir arxitekturası var həmin mərkəzin. Və çox maraqlı bənzətmədir, çünki Heydər Əliyev sarayı bizdə 70-ci illərdə inşa olunan bir şeydir. Actually, Heydər Əliyev Center was built in 70s.
Oh, 70s. Bəli, bəli. Oh, okay, okay. Well, it's a beautiful theatre. You know, the stage is amazing. I can't wait to perform on that tomorrow. Myself and Shack Attack. Remember, Shack Attack will also be on the stage tomorrow. They're very good friends of mine. Shack Attack. Bəli, yeah, Shack Attack you know. qrupu da sabahlar. Night Birds. Night Birds. Wonderful people. Great friends. We've done many shows together over the years. And in actual fact, I have a smooth jazz album with Bill Sharp of Shack Attack coming out in September. So that's how close we are, you know. So it's going to be good music tomorrow. It's going to be a really good funky night. Əslində bəli, Heydər Əliyev mərkəzinin çox maraqlı bir arxitekturası var. Səhnə çox gözəldir və onu da qeyd etmək istəyirəm ki, sabah Şaktak, birinci dəfə eşidirəm bu adı. Şaktak qrupu ilə birlikdə çıxış eləyəcək. Çünki bu qrupla biz illərdir ki, artıq bir yerdə musiqilər bəstələyirik, musiqilər üzə çıxardırıq və biz demək istəyirəm ki, caz janrında olan bir musiqimiz də artıq sentyabrda işıq üzü görəcək. Və əslində sabah deyim ki, çox maraqlı bir musiqi şousu olacaq, ona görə gəlin, yararlanın. Bəs müasir ifaçılardan kimsə bəyənir Lijon? Who do you like the modern singers right now? Oh, that's a hard one. What's his name? Oh my goodness. What's his name? Ed Sheeran. He's very talented. Beyonce, of course, you know, she's a winner. I like, oh my goodness, oh my gosh. There are a lot of people, I can't remember everyone, but the turnover is so quick these days. It's very, very quick for you to absorb people. There's a jazz singer that I'm trying to remember her name, and she sounds very much like Ella Fitzgerald and Sarah Vaughan. She's an American singer, black singer. I can't remember her name. But I just like the music, you know. And I was looking at your TV here and looking at some of the artists that you have here, which is interesting. They seem to be taking a lot of the 80s sounds now in the music. It's like coming back. So now I'm back in fashion again, so which is great, you know. Əslində verdiyiniz sual biraz çətin sualdır. Demək istəyirəm ki, Ed Sheeran çox istedadlı müğənnidir. Sonra Beyoncé. Əslində demək istədim, yada salmaq istədiyim adlar çoxdur. Sadəcə indi hamısının adını yada sala bilmirəm. Bir tərəfdən də dövr çox dəyişir, yeni müğənnilər gəlir deyə adları yada saxlamaq biraz çətindir. Elif Jones səhv eləmirəmsə bir caz ifaçısı var idi. O da adı yadıma gəlmir. Musiqiyə mən daha çox qulaq asıram hal-hazırda. Mən isə hal-hazırda sizin TV şoulara da baxıram. Orada gördüyüm müşahidəm nədən ibarətdir? Sizdə də hal-hazırda müğənnilər daha çox 80-ci illər, mahallarında 80-ci illərin belə deyim, səslənmələri var. Və mən demək istəyirəm ki, artıq bizim dövrümüz təzədən geri qayıdır. Ümumiyyətlə synth-pop məşhurdur da indi bütün dünyada. Synth-pop is most famous right now. Yes, synth-pop. It's basically it's just the revised version of what we did back in the day. They're using a lot of the old synthesizers, you know, that kind of thing. It's I mean, my music is being sampled a lot, you know. Destiny's Child sampled it with Wyclef Jean. He sampled Illusion. We recently had the film Men vs. Bees with Mr. Bean. He was singing, imitating me in the shower, which was great. It was fantastic. You know, and I've done a lot of different work with different people. Recently, the Gorillaz. I had a big record, with the Gorillaz, The Lost Chord. That was a very big. If you go on YouTube, we'll see the video. Me playing a character called Poseidon, and I'm protecting the sea. So, you know, besides people copying our music, I'm working with a lot of different artists. I have another, besides Bill Sharp, I have a track now come out with Rob Scott, a new artist. It's very, very funky. And also a Brazilian artist, Jorge Vacilo, which is doing really well, a track called Solitude. So I'm branching out with a lot of different music. Another French artist I'm working with is Billy Obam. He worked with Sage Gainsbourg. So I'm doing a lot of creative things, and I'm also doing film documentaries. I've been doing film documentaries as well. Əslində synth-pop deyilən janr elə bizim janrımızın belə deyim ki, daha belə təkrarlanmış formasıdır deyim. Onu demək istəyirəm ki, biz hal-hazırda elə bu musiqilərin bir çox dünya müxtəlif ölkələrindən olan müğənnilərlə işləyirik. Məsələn, fransız belə bizim layihələrimiz var. Rob Scott, Braziliyalı Jorge Vacilo ilə işləyirik və bizim həmçinin
ifaçını YouTube-da gəlib baxsaz, mən orada biz bir ifaçı ilə birlikdə ifa edirik və orada mən daha imitasiya ilə Poseidon rolunda mən orada çıxış eləyirəm, sanki dənizi qoruyurmuşam kimi və bu yaxınlarda yəqin gördünüz ki, Mr. Ben məni imitasiya eləyirdi, rolumu aparırdı və belə bir çox müğənnilərlə dünya müxtəlif ölkələrində fəaliyyət göstərən müğənnilərlə bəli, layihələrimiz var və həmçinin mən sənədi filmlərin çəkilməsi ilə də məşğulam. Və onların Imagination'ın kommersiya baxımından ən uğurlu mahnısı Just an Illusion mahnısıdır. Bir neçə filmdə də istifadə olunub və kommersiya baxımından qrupa ən çox gəlir gətirən mahnı olub. Hətta UK single chartda da ikinci pilləyə qədər yüksəlib. İndi də yəni o uğuru təkrarlanmaq və mahnıdan bu qədər qazanmaq mümkündürmü? Yoxsa indi daha çətindir pul qazanmaq mahnıdan? Your commercial most popular song is Just an Illusion. It was a top two in the chart list in the UK and but number one everywhere else. dünyanın hər yerində amma nömrə 1 idi həm Just an Illusion mahnısı. It was the Goombay dance band were number one and we don't understand why. Nobody Biz bilmirdik, understands. başa düşmürdük niyə o qədər məşhurdur amma bir nömrə idi hər yerdə. We have no idea. My question is that is it easy or hard to get commercially good songs right now, or it's now hard to get money from the songs right now? Well, I was always a writer of all my songs. So, you know, that's what I call my pension money, my writing. It's the industry has changed completely. You know, now everything is digital. You're not relying on record companies. You can do your own, you are your own record company, your own management, your own, you know, you can set things up yourself. But it's very hard unless you have an international audience like myself. You know, it's a little bit hard to reach, but you can reach people through the internet. You can develop fan clubs and, you know, and things like that. But I think nothing beats performing live. You know, and I think that's what's coming back, going out with the musicians, and and that's where, you know, I've been doing that for a long time. So for me, I look forward to it. And I'm finding that especially during the COVID and lockdown period, and especially with the Gorillaz track, The Lost Chord, I gained a new audience, a completely new audience. And then I went on tour with the Gorillaz. We did some shows together. And so I met new people, you know, in South America, in Asia, with the Lost Chord track. So now we can use social media to enhance our visibility, but it's a tough game. It's not easy. Aha. Demək istəyirəm ki, mən öz mahnılarımın yazılarını mən özüm yazıram, musiqilərimi özüm bəstələyirəm. Yəni müəllifi özüdür mahnılar. Və demək istəyirəm ki, əslində mənim hal-hazırdakı müəllifi olduğum mahnılar mənim pensiya pulumdur, hansı ki qalıblar çıxmayıb. Müasir dövründəki dövrdə indi bir məsələ var ki, hər şey rəqəmsallaşır. İndi internet var, hər şey var. Yəni asanlıqla insanlar düşünür ki, asanlıqla auditoriya əldə edə bilərsiniz, amma bu belə deyil. Birincisi, çünki sizin sualınıza cavab olaraq pul qazanmaq üçün birincisi bu qədər məşhur olmaq və pul qazanmaq üçün sizin beynəlxalq auditoriya olmalıdır. Onu da əldə etmək də çətin deyil. Sizin burada bir məqamda qeyd edək ki, canlı ifanız, yəni canlı səs gözəl olmalı. Canlı ifanı heç nə əvəz eləmir. Məsələn, onu demək istəyirəm ki, Covid dövründə mən ifalarımla təzə yeni auditoriya özümə qazandım. Covid dövründə çox çətin bir dövr idi. Yəni internet üzərindən. Bəli, gənclər düşünür ki, indi hər şey rəqəmsaldır, Instagram var, o var, bu var, rahat əldə eləmək olar, amma yox, məncə çətin məsələdir indi. Legion bayaq qeyd etdi ki, Ed Sheeran'ı çox bəyənir. Ed Sheeran bu yaxınlarda yəni bir məhkəmə prosesi ilə üzləşmişdi, plagiat iddiası ilə. Marvin Gaye adlı bir ifaçının varisləri iddia etmişlər ki, Ed Sheeran Thinking Out Loud mahnısını onun ifasından uğurlayıb və Ed Sheeran məhkəmə prosesində qalib gəldi. Gitaranı götürdü, hakimlər qarşısında ifa elədi və sübut elədi ki, bu mahnını özü bəstələyib. Legion'a qarşı nə vaxtsa belə iddia olub və yaxud da onun mahnılarının plagiatı olubmu indiyə qədər? And you know, you said that you like Ed Sheeran, and recently Ed Sheeran was accused of plagiarism. Yes, and because of the song "Thinking Out Loud," but Ed Sheeran won the court. The case, yeah. Do you think that anyone take your music, or is there any plagiarism fact about your music? There's been a lot of people who've taken, you know, our music. As I said, recently, last week, they've done So Good, So Right. So Good, So Right. They've sampled that.
they've sampled recently New Dimension, caught in the middle of a new dimension. You know, they've taken that. They've taken Burning Up. They've taken Body Talk, Illusion, Music and Lights, a lot. They've taken recently Music and Lights, the bass line. So it's been sampled a lot of the music, you know, and even obscure tracks. There's a track, The Mighty Power of Love, which was a very big record for me in America. And I have things. There's a riff on it, power, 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 dum dum dum, and they sample that a lot, you know. So a lot of things. Əslində dediyim kimi, hazırki günlərdə, bugünkü dövrümüzdə bəli, çox mahallardan yeni ifaçılar götürülür. Belə deyim ki, oğurluyurlar, sərt dildə desək. Məsələn, mənim mahallarımdan So Good Survivor, New Dimension, Burning Out, Illusion və s. ifadə edib mahallardan da hissələr götürülüb. Ən çox Music and Lights-ı dedi. Music and Lights-dan Music and Lights. Bəli. Və sample'lar götürəndə məsələn Legion öz mahnılarının müəllifi də sample'lara görə müəlliflik hüququna görə pul ödənməlidir axı məncə. Yəni qərbdə bizdən fərqli olaraq daha güclü yəni qurulub bu sistem. Yəni bizdə müəlliflik hüquqları ilə bağlı biraz axsamalar var, amma xaricdə məsələn kimsə sample'lardan istifadə edirsə mütləq müəllifə pul ödəməlidir buna görə. If I'm not mistaken, in your country, in foreign country, unlike Azerbaijan, if someone taken samples from your music, they have to pay to you, right? Oh yes, definitely. Yeah, they have to. Yes, it's they have to get permission from the artists, from the publishers. The company, the record company, you know, it's an important factor. You know, they can't just do it. But a lot of people try to do it and disguise it, and you know, but it's a big issue. Bəli, birinci burada ödəməlidir pul. Birinci məsələ isə icazənin alınmasıdır. Mahnını yazandan icazə almaq lazımdır, bəstəkardan icazə almaq lazımdır. O icazə verməlidir ki, sonra həmin mahnıdan nümunə olaraq götürsünlər. Bəziləri heç olan boyuna qoymaq olmur ki, siz bu mahnıdan nümunə götürmüsünüz və ya bəli, çətin məsələdir, ağır məsələdir hazırki dövrdə. Bayaq biz Londondan, UK-dən danışdıq və London mən qeyd etdim ki, proqressiv musiqinin mərkəzi olub həmişə. Məsələn, The Beatles orada yaranıb, Pink Floyd orada yaranıb, Queen qrupu orada yaranıb və bax bu cür Depeche Mode orada yaranıb. Müasir rock musiqinin yəni vəziyyətini bilmək istəyirəm. Ümumiyyətlə rock musiqiyə Legion'un marağı olubmu? Oh, I have actually recorded. I have a semi-soul rock track with an Italian artist called David. And it has a kind of rock feel with a Michael Jackson vocal together. We've done something. And on Imagination, we had a rock track called Breathless. It was on the Trilogy album. If you Google it, you'll see it. And it was released only in Spain. I think Spain and Germany, they released Breathless. And it had a very heavy guitar. So we changed our sound and we did a few different things. And I have a track called The Truth, which is a ballad. But it ends, it's got like a gospel ballad, but it ends with heavy drums and heavy guitars. So I've done many different types of music, different styles. Əslində mənim rockla bağlı bəli yazılarım olub. Məsələn, biri İtalyan musiqiçi Davidlə bizim bir trackimiz olub, rock trackimiz olub və həmin mahnıda biz Michael Jackson'da bəzi üslublarından götürüb istifadə etmişik həmin mahnıdan və bəli bizim Beatles'la bağlı belə bir mahnımız olub, həm də orada hardasa rock janrından biz istifadə eləmişik. Səhv eləmirəmsə həmin mahnı İspaniya və Almaniyada işıq üzü görüb, başqa ölkələrdə desən yox görməyib. Onların chartına düşüb. Həmin İspaniya və Almaniyada charta düşüb, blacklistdir. Bəli. Sonra Truz adlı bir mahnıda balet idi bu, amma mahnının sonunda çoxlu biz gitar, təbillərdən istifadə eləmişik. Bu da rock janrına nümunə ola bilər məsələn. Imagination'ın auditoriyası, bax indi çıxış edirlər də dünya müxtəlif ölkələrində, dünya turnesinə çıxırlar. Imagination'ın auditoriyası daha çox həmin illərdən qalan sadiq fanatlardır, yoxsa gənc nəsil arasında da çox maraq var bu janra? Your auditory is based on new fans, or all of them came from the 80s? It's very mixed now. It's very mixed because of the music I've been doing. Like I mentioned before, Jorge Vacilo, he has audience in Brazil. And because of social media, they've now gravitated to me. Working with the Gorillas, it's now gravitated to me. So I have the original Imagination fans and new fans, especially since COVID. More younger audiences were at home and they started to listen to the older music, to the DJs. So it's a very wide audience. It's not just one,
you know, category of age group now. It's very wide. It's like you listen to Motown, you know, Marvin Gaye, Diana Ross, you know, from the Supremes till now, it still survives. So I think that's what's happening with Imagination and Lee John music. Mən demək istəyirəm ki, mənim auditoriyam çox qarışıq auditoriyadır. Yəni burada hansı bir yaş fərqi yoxdur ki, hər hansı bir yaş qrupu təkcə fanatlıq eləmir, qarışıqdır. Dediyim kimi, bayaq dediyim ki, Braziliyada mənim fanatlarım var və demək istəyirəm ki, sosial media bu işdə böyük rol oynayır. Çünki sosial medianın sayəsində mən artıq yeni gənc fanatlar qazanmışam. Xüsusilə Covid pandemiyasından sonra çoxlu gənc fanatlar mənim musiqilərimə qulaq asmağa başlayıb. Bəli, evdə oturmağa məcbur idilər və bu səbəbdən də sosial şəbəkələrdə start down and they just searching on the internet. Yeah, a lot of people were, you know, discovering because they were sitting at home doing nothing, you know, or watching TV or on the computer. And, you know, I was doing some shows via the Zoom and getting different audiences, you know, on Instagram, on Twitter. I was getting new audiences because they were interested to hear the music I was doing. Bəli, Covid dövründə bildiyiniz kimi insanlar evdə oturdular, bilmirdilər nə etsinlər, ona görə axtarırdılar. Və mən Covid dövründə Zoom vasitəsilə şoular göstərirdim Instagramda, Twitterdə və bu yollarla mən yeni auditoriya qazanmışam, yeni gənc auditoriya qazanmışam. Bəli, gənclər Lee John-u kəşf ediblər ki, belə bir müğənni var. Discover Lee John. Yes, they're discovering Lee John, which is great, you know, after all these years. Və istəyirəm ki, indi o canlı konsertlərdən Lee John canlı olaraq Avto FM-i dinləyən dinləyicilər üçün bir performans nümayiş etdirsin So bizim. I kindly ask to perform live for your audience, for Avto FM audience. What can I do? Akapella olaraq nəsə oxusun, nəsə Acapella, oh my Yeah. goodness, what is that? What I can say? Let me say, in a cold, hard world, when you're out on your own, there's a cruel, harsh word you get to know. No one understands what it's like in misery. All the great demands your love is made of me, made of me. 'Cause in the heat of the night. There you go. Perfecto. Təşəkkür edirəm mən sizə, əziz Lee John, Thank you. minnətdaram. Thank you. Çox sağ olun ki, gəldiniz. Mən sizə Thank you so sabahki much for konsertdə coming. uğurlar arzu edirəm və ümid edirəm ki, dediyiniz kimi, To your forthcoming concert tomorrow. bəli, və ümid edirəm ki, hamı bayaq And I hope dediyiniz you're coming. I hope you come Ümid to the edirəm ki, show. gələcəksiniz. Ümid edirəm gələcəksiniz. I will coming Good. və ümid edirəm ki, bayaq dediyi I kimi hope hamı öz pişiyini, itini, Everyone sevimli take insanını its, götürüb gələcək o dogs, konsertə. Dogs, cats, Everyone, yes, cousins, sister, aunts, brothers, and they'll sisters. come. You go. We want everybody there to celebrate 40 years of imagination and celebrate life. Bəli. Mən istəyirəm ki, sabah hamı öz itini, pişini, qardaşını, bacısını götürüb bəs Imagination'ın 40 illiyini bir yerdə və həyatı biz qeyd eləyək. Canlı musiqini qeyd eləyək. Super və bu həyat enerjisinə görə, bu müsbət enerjiyə görə, bu cür gözəl səsə görə sizə təşəkkür edirəm. Həmçinin təşəkkür edirəm ki, qonağımız oldunuz. Thank you for guesting us. Thank you very much.